Hoş gördük birinciler, aziz balalar. Eşittiğiniz ses bülbülün sesidir. Yəqin ki, bülbülün sesi sizin de əhval ruhiyyənizi kaldırdı. Gözəl balalar, dərsliyinizin 29-cu səhifəsini açın. A tapşırığını yerinə yetirək. Tapşırıqda deyilir. Şəkillərdən və açar sözlərdən istifadə etməklə hekayə qurun. Uşaqlar, şəkillərə fikir verin və hər şəklin ətrafında sözlər yazılıb. Bu sözlərdən istifadə etməklə şəkillərlə bağlı bir hekayə qurub danışacaqsınız. Uşaqlar, inanıram ki, hekayəni artıq qurmuşsunuz. İndi şəkillər üzrə mən kiçik bir mətin qurum. Qulaq asın, görün, sizin də qurduğunuz mətin mənim danışdığım mətinə uyğundurmu? Deməli, bir padşah bülbülü tutub qızıl qəfəsə salmışdı. Ona hər cür qulluq edirdi. İstəyirdi ki, bülbül onun üçün şən nəğmələr oxusun. Lakin bülbül hələ kədərli idi, vətən, vətən deyib dayanırdı. Padşah axırda yorulur və o qəfəsin qapısını açır, bülbülü buraxır. Padşaha maraqlı gəlir ki, görəsən bülbül hara uçacaq? Bülbül qəfəsdən çıxıb dərədəki qara tikan koluna qondu və şən nəğmələr oxumağa başladı. Sanki o padşaha deyirdi, mənim vətənim buradır. Əziz balalar, inanıram ki, siz də bu məzmunda bir kiçik mətin qurdunuz. Gözəl balalar, indi iş dəftərinin 23-cü səhifəsində A tapşırığını yerinə yetirək. Cümlələri hekayənin ardıcıllığına uyğun nömrələ. Əziz balalar, cümlələri oxuyun və ardıcıllığı müəyyən edib iş dəftərinizdə yazın. Yəqin ki, yazdınız. İndi gəlin, ekranda gördüyünüz ardıcıllıqla yoxlayın. Birinci cümlə, bir şah bülbülü tutub qızıl qəfəsdə saxlayırdı. Bəli, birinci cümlə buydu. İkinci cümlə, bülbül çox qəmgin idi, nəğmə oxumurdu. Üçüncü cümlə isə, şah bülbülü qəfəsdən buraxdı. Və dördüncü cümlə, bülbül kolluğa qonub, nəğmə oxumağa başladı. İnanıram, hər biriniz ardıcıllığı düzgün müəyyən etmişsiniz. Uşaqlar, kitabınızın bir tapşırığında deyilir, şiirləri oxuyun, vətənpərvərlik mövzusunda olan şiirləri seçin. Uşaqlar, artıq siz vətənpərvərlik sözünün izahını bilirsiniz. Biz şah və bağban mətnini keçəndə bağbanın vətənpərvər bir adam olduğunu bildik. O, çünki elini, obasını, yurdunu, yuvasını sevirdi. Belə adamlara vətənpərvər adamlar deyirlər. İndi şiirləri oxuyacağım, sonra siz oxuyacaqsınız. Hansı şiir vətənpərvərlik mövzusundadır, onları seçəcəyik. Bağçamızda gül bitdi, lalə bitdi, gül bitdi. Vətəndə bir bağ saldıq, hər nə əkdik, gül bitdi. Uşaqlar, bu şiir vətənpərvərlik mövzusundadır mı? Elədir, bu şiir vətənpərvərlik mövzusundadır. Növbəti şiiri oxuyuram. Sular gələr, gül dolar. Şaxta vurar, gül solar. Mərd igidin balası, özü kimi mərd olar. Bu, vətənpərvərlik mövzusunda deyil. Növbəti şiir. Gedirəm, yolum dağdır. Əcəb meyvəli bağdır, yolunu mən gözlərəm, nə qədər canım sağdır. Elədir, bu da vətənpərvərlik mövzusunda olan şiir deyil. Sonuncu şiiri oxuyuram. Qəribəm, yoxdur arxam, qanadım yoxdur qalxam, çıxam uca dağlara, bir vətən sarı baxam. Elədir uşaqlar, bu şiir vətənpərvərlik mövzusundadır. Uşaqlar, istəyirəm sizə deyəm ki,
Oxuduğum şiirlər bayatıdır. Bayatılar 4 misradan ibarət olur. Və bayatıda olan şiirin məzmunu sonuncu 2 misradan bəlli olur. Fikir verdiniz, birinci və sonuncu şiirdə sonuncu 2 misraları bir oxuyuram, qulaq asın. Vətəndə bir bağ saldıq, hər nə əkdik, gül bitdi. Bu 2 misra, bəli, vətənpərvərlik mövzusundadır. Yəni, vətəndə necə də bağ salsa, nə əksək də həmişə gül bitəcək, gül çıxacaq. Və sonuncu şeirdə çıxam uca dağlara bir vətən sarı baxam. Yəni, burada da vətənini sevməklə, vətənpərvərliklə bağlı misralar verilmişdir. Uşaqlar, yeni getirdiyimiz iki tapşırıqda oxuduğumuz və eşitdiyimiz yeni sözləri söz xəzinəsi güşəmizin söz boğçasını sandığına yerləşdirəcəyik. Uşaqlar, fikir verin, burada da bəzi sözlərin izahını sizə deməyəcəm. Çünki iş dəftərində tapşırıq yerinə yetirəndə o sözlərin izahını özünüz müəyyən edə biləcəksiniz. Qəmgin. Qəmgin, bəli, kədərli deməkdir, pərişan deməkdir. Azad etmək. İzahını iş dəftəri tapşırığını yerinə yetirəndə deyəcəm. Yadınıza salın, izah etmək sözü ilə biz harda rastlaşdıq? Padşah bülbülü qəfəsdən azad etdi. Kolluq. Kolluq, çox kol olan yerə kolluq deyilir. Şən, şən sevincli, məmnun deməkdir. Nəğmə, nəğmə mahnıdır, yəqin ki, bilirsiniz. İgid, qərib, mərd, mərd cəsur, kişi, qəhrəman deməkdir. Qürbət isə yad ölkə deməkdir. İnanıram ki, söz boğçasına yerləşdirdiyimiz sözlərin izahını bildiniz və yadınızda saxlayacaqsınız. Uşaqlar, C tapşırığında deyilir. Şeirlərdən biri üzrə aşağıdakı suallara cavab verin. Uşaqlar, biz 4 şeir, 4 bayatı oxuduq. Gəlin onlardan birincini götürək və bu şeir üzrə birlikdə suallara cavab verək. Bağçamızda gül bitdi, lalə bitdi, gül bitdi. Vətəndə bir bağ saldıq, hər nə əkdik, gül bitdi. Uşaqlar, birinci sual. Şeir neçə misradan ibarətdir? Elədir, şeir 4 misradan ibarətdir. Və yadınızda saxlayın, bir daha xatırladıram ki, bu bayatıdır, bayatılar 4 misradan ibarət olur. Hər misrada neçə heca var? Uşaqlar, misralarda olan sözdəki hecaları sayın. Yəqin ki, saydınız. Bağçamızda 4, gül 5, bitdi 6, 7. Deməli, birinci misrada 7 heca var. Uşaqlar, növbəti misralardakı hecaların sayını da hesablayın. Yəqin ki, hesabladınız. Uşaqlar, yəqin ki, gördünüz, növbəti misralarda da 7 heca var. Deməli, hər misrada 7 heca var. Əziz balalar, bunu da yadınızda saxlayın ki, bayatılar 4 misradan ibarət olur və hər misrasında 7 heca olur. Hansı misralar qafiyələnir? Uşaqlar, siz artıq qafiyə sözünün mənasını bilirsiniz. Sizə xatırlama rubrikasında verilib qafiyə misraların sonunda oxşar səslənən sözlərdir. Uşaqlar, gəlin fikir verək, bu şeirdə, bu bayatıda hansı misralar qafiyələnir? Bağçamızda gül bitdi, lalə bitdi, gül bitdi. Bitdi, bitdi. Vətəndə bir bağ saldıq, hər nə əkdik, gül bitdi. Bitdi sözü nəinki oxşar səslənir, eyni səslənir. Deməli, bu misralar qafiyələnən misralardır. Uşaqlar, iş dəftərində bir tapşırığını yerinə yetirək. Sözləri izahları ilə uyğunlaşdır.
Əziz balalar, söz boğçasında bir neçə sözün izahını sizə deməmişdim. Yəqin ki, indi izahları oxuyub sözlərlə uyğunlaşdıra biləcəksiniz. Meyvə ağacları əkilmiş sahə. Meyvə ağacları əkilmiş sahə. Baxaq sağ tərəfdə verilən sözlərə. Azad etmək, qərib, bağ, igid. Elədir, bağ meyvə ağacları əkilmiş sahə bağ deməkdir. Getməsinə icazə vermək. Afərin əziz balalar, getməsinə icazə vermək azad etməkdir. Padşah da bülbülün qəfəsdən uçmağına icazə verdi, yəni onu azad etdi. Yad yerdə olan, vətənindən uzaq olan uşaqlar, bu qərib sözüdür. Yadınızda saxlayın. Yəni, kimsə yad ölkədə yaşayırsa, vətənindən çox uzaqdırsa, onlara qərib deyilir. Döyüşkən, cəsarətli, güclü qəhrəman bu izah igid sözü ilə bağlıdır. Bunu yəqin ki, hər biriniz bilirsiniz. Əziz balalar, bu sözlərin izahını da yadda saxlayın və cümlə qurarkən bu sözlərdən istifadə etməyi yaddan çıxartmayın. Uşaqlar, C tapşırığını yerinə yetirək, tapşırıqda deyilir. Şeirlərdə mavi rənglə verilmiş sözlərə diqqət et. Onları uyğun izahların qarşısında yaz. Uşaqlar, verilən hər iki şeir bayatıdır. İndi, göy rənglə fərqləndirilmiş sözlərin izahı aşağıda verilib. İzahlara uyğun bu sözləri yazmalıyıq. Gəlin tapşırığı birlikdə yerinə yetirək. Dağlara düşüb düçən, burada yolum oldu tən. Bu dünyada şirin şey, bir anadır, bir vətən. Bu bir şeir, indi ikinci şeiri, yəni bayatını oxuyuram. Göz üstündə qaş olum, ellərə sirdaş olum. Qürbətdə şah olunca, vətənimdə daş olum. Uşaqlar, çən, tən, sirdaş, qürbət sözlərinin izahı aşağıda verilib. Gəlin oxuyaq. Yaxın dost izahı hansı söz uyğundur? Elədir, sirdaş sözün uyğundur. Deməli, yaxın dosta, sirdaş da demək olar. Uyğun sətrə sirdaş sözünü yazırıq. Əziz balalar, yenə yazarkən həmişə olduğu kimi səliqəli, hüsn xətt qaydalarına uyğun yazın. Tutqun hava duman elədir, çən sözünə uyğun izahdır. Dağlara düşüb düçən, yəni dağlarda hava tutqunlaşıb duman alıb. Bu izah çən sözünə aiddir və uyğun sətirdə çən sözünü yazırıq. Yazaq çən. Yad ölkə, yad ölkə, bəli, biz söz boğçasına da qürbət sözünü yerləşdirmişdik. Yad ölkə qürbət deməkdir. Gəlin yazaq, qürbət. Yarı bərabər. Mənə elə gəlir, siz bu izahı, bildirən sözü bilirsiniz. Bu, tən deməkdir. Hətta riziyyat dərsində də yarı, bərabər sözlərinin izahını keçmişdiniz. Yarı, bərabər sözlərinin qarşısına tən sözünü yazın. Sonuncu sözü özünüz yazın və tapşırığı tamamlayın. Uşaqlar, çi tapşırığını yerinə yetirək. Əks mənalı sözləri müəyyən et. Əziz balalar, siz sözlərin yaxın mənalısını, bu sözlərə uyğun əks mənalı sözləri artıq müəyyən etməyi bacarırsınız. Uşaqlar, biz çi tapşırığında bu dərsdə oxuduğumuz, rast gəldiyimiz bəzi sözlərə uyğun əks mənalı sözləri müəyyən edəcəyik. Gəlin müəyyən edək. Qürbət. Qürbət sözü dedik ki, yad ölkə deməkdir. Qürbət sözü ilə sağ tərəfdə verilən hansı söz əks mənalıdır? Elədir, vətən sözü. Birləşdirək, siz də dəftərinizdə birləşdirin.
Şen, şen dediği sevinçli, məmnun deməkdir. Şen sözünün əks mənalı söz sağ tərəfdə elədir, qəmgin sözü. Bu sözləri uyğunlaşdıraq. Tutmaq, tutmaq elədir. Tutmaq sözünün əks mənalı sözü azad etmək deməkdir. Acı, inanıram ki, bu sözün əks mənalı sözünü dərhal tapacaqsınız. Acı və şirin sözləri əks mənalıdır. Və qorxaq, qorxaq sözünə əks mənalı söz cəsur sözüdür. Yəqin ki, tapşırığı siz də tamamladınız. Uşaqlar, dərsimiz bu qədər. Biz bugünkü dərsdə bayatılar oxuduq. Bayatılarla bağlı verilən tapşırıqları yerinə yetirdik. Yeni sözləri söz boğçasına yerləşdirdik. Bu sözlərin izahı ilə tanış olduq. Şeirlə bağlı bir neçə tapşırıq yerinə yetirdik. Eyni zamanda bəzi sözlərə uyğun əks mənalı sözləri də müəyyən etdik və uyğunlaşdırdıq. Sağ olun, növbəti dərslərimizdə görüşənə qədər. Salam, əziz birinci sinif şagirdləri. Bugün sizinlə yeni bölməyə başlayırıq və bölmədə ilk dərsimiz. Bugün biz ədədlərin çıxılması ilə tanış olacağıq. Dərslikləriniz, iş dəftərləriniz, yazı ləvazimatlarınız hamısı yanınızda olsun. Başladıq. Uşaqlar, ədədlərin çıxılması ilə bağlı biz öncə nəyə diqqət etməliyik? Biz ona qədər azaltma anlayışı ilə tanış olacağıq. Nədir ona qədər azaltma? Yəni, verilən ədədi 10 ədədinə qədər azaltma. Diqqət etsəniz çubuqlara, biz burada 14 çubuq görürük. Amma 14 çubuqdan 4-ünü çıxmaqla biz onu 10-a qədər azaltmışıq. Lalə qala düzəltmək üçün 14 kubdan 4-ünü götürdü. Lalə qalan kubların sayını necə tapa bilər? Biz bunu dəftərimizdə nöqtələrlə göstərə bilərik. 14-dən 4 nöqtəni necə ayırmaq olar? 14 kub görürük. 14 kubdan 4-ünü ayırdıq və cavabı tapmaq üçün uyğun misalı yazaq. 14 çıx 4, bərabərdir 10. Biz 14-ü 10-a qədər azaltdıq. Çıxma əməlinin geri saymaqla da yerinə yetirmək olar. 14-dən 3 vahid çıxmağı üçün, yəni 14-ü 3 vahid azaltmağı üçün biz kublardan 3-ünü ayırırıq və geriyə saymağa başlayırıq. 1 vahid, 2 vahid, 3 vahid yerdə qalır, 11. Geri saymaqla çıxma ədəd oxunda daha aydın təsvir edilir. Və burada 0-dan 20-yə qədər ədədləri görürük. Azalanımız 14-dür. 14-dən 3 vahid çıxmaq üçün 3 addım geriyə qayıdırıq, fərqimiz 11 edir. Demək ki, çıxmanı biz müxtəlif yollarla yerinə yetirə bilirik. Ədəd oxu üzərində çox asanlıqla işləyə bilirik. Çünki azalanı görürük, çıxılanı görürük və dayandığımız nöqtə fərq olur. Kublarla da yerinə yetirərkən geriyə saymanı yerinə yetirdik. Çıxılan azalandakı təkliklərin sayından kiçik ola bilər. Məsələn, 16 çıx 4. Bu halda fərqi tapmaq üçün azalanın təkliklərinin sayı çıxılan qədər azaldılır. Onluqların sayı isə olduğu kimi qalır. Uşaqlar, biz bunu necə yerinə yetirəcəyik? 16-dan 4 çıxmaq üçün diqqət eləyin. Biz 16 sayda dairə görürük. 16-nı 4 vahid azaltmalıyıq. 16 çıx 4 bərabərdir 12. 16-dan 4 çıxdığımız zaman cavabda 12 alırıq. Biz bunu həm üfüqi, həm də şaquli sütunlu şəkildə yerinə yetirə bilərik. Lakin bu zaman diqqət etsəniz, təkliyin altından təkliyi qeyd etmişik ki, cavabımız doğru olsun. Biz yalnız təkliklərdən çıxdıq. Onluğa isə toxunmadıq. Bələdçi, təsvirlərə uyğun misallar yazın və həll edin. Nümunə verilmişdir. Biz burada 17 sayda dairə görürük. 17 sayda dairədən 4 vahid götürmüşük və nəticədə 13 almışıq. Diqqət etsəniz, burada 15 sayda dairə vardır və uyğun misalı yazmalıyıq. 15-dən 3 vahid azaldırıqsa, 15 çıx 3 bərabərdir 12. Növbəti misalda 16-dan biz 5 vahid azaltmışıqsa, 16 çıx 5 bərabərdir 11. Sonuncu misalda
biz 20 sayda dairə görürük və 20-dən 4 vahid çıxmışıq. Yəni 20-ni 4 vahid azaltdıq və nəticədə 16 aldıq. Ədəd oxunda geri saymaqla fərqi tapın uşaqlar. 18-dən 2 vahid çıxmalıyıq. Biz 18-dən 2 vahid geriyə qayıtsaq, 16-nın üzərində dayanmış oluruq. 15-dən 0 çıxmalıyıq. Yəni 15-i heç nə qədər azaltmalıyıq. Bu zaman cavabımız yenə də 15 olacaq. Çünki 0-ı istənilən ədədin üstünə əlavə etdikdə, yaxud çıxdıqda bizdə bir dəyişiklik baş verməyəcək. 14-dən 2 çıxmalıyıq. 14-dən 2 vahid geriyə qayıtdıq, 12 aldıq. 19-u 6 vahid azaltmalıyıq və bu zaman 6 addım geriyə qayıdırıq. Cavabımız 13 edəcək. 20-ni 3 vahid azaltmalıyıq. Bunun üçün 20-dən 3 vahid geriyə qayıtdıq və nəticədə 17 ədədini aldıq. Misalları həll edin. 13 çıx 1, əlbəttə ki, 12. 15 çıx 2, 13. 18 çıx 6, bəli, 12. 17 çıx 3, 14. 18 çıx 5, 13. 15 çıx 4, doğrudur, 11. 19 çıx 5, 14. 17 çıx 6, bəli, bəli, 7-ni 6 vahid azaltsaq, 11. 19-dan 8 çıxanda yenə də 11 və misallarımızı həll etdik. İndi isə diqqət edək lövhəyə. 16 ədədindən təkliklərin sayını çıxdıqda 10 alınır. Biz 16 ədədinin təklik sayına diqqət edək. 16 ədədinin təklik sayı 6-dır. Və təklik sayı qədər çıxdıqda 10 alınırsa, demək ki, 16 ədədini 6 vahid azaltmışlar. Baxın, misalımız da bunu göstərir. 16 çıx 6 bərabərdir 10. 10, 6 sayda çubuqdan 6 sayda çubuğu götürsək, 10 sayda çubuq qalacaq. 16 ədədindən 10 çıxdıqda alınan fərq təkliklərin sayına bərabər olar. 16 ədədindən biz 10 sayda çubuq götürməliyik. 10, 6, biz 10-luğu götürdük və nəticədə yalnız 6 qalacaq. 16-dan 10 sayda çubuq götürdüyümüzdə, yaxud 16-dan 10 çıxdıqda cavabda 6 alınacaq. Fərqi tapın. 15-dən 5 çıxdıqda biz 15-dən 5 vahid götürdüyümüzdə nəticədə 10 qalacaq. 13-ü 10 vahid azaltmağı üçün biz 10-u götürərik, nəticədə 3 alarıq. 12-ni 2 vahid azaltmaq üçün 10 alacağıq. 17-dən 10 götürürüksə, bu zaman 7 təkliyimiz qalır. 18-i 8 vahid azaldırıqsa, 18-in 10 və 8-dən ibarət olduğunu xatırlayaq və 8-i götürsək, yerdə 10 qalacaq. 19-u 9 vahid azaltmaq istəyiriksə, 19-dan 9-unu götürərik və 10-luğumuz qalar. 11-dən 1 vahid çıxmalıyıq. 11, 10 və 1-in cəmi olduğu üçün 1-ni götürdüyümüzdə 10 qalacaq. 14-dən 10 çıxırıqsa, 10 və 4 ədədlərinin cəmindən 14 yaranmışdırsa, biz 14-dən 10-u çıxırıqsa, yerdə 4 qalmalıdır. 16 çıx 6 misalında 16-nı 6 vahid azaltmalıyıq və nəticədə 10 alacağıq. 19 çıx 10 misalında 19-u 10 vahid azaltsaq, nəticədə 9 alırıq. Verilən ədədləri 10-a qədər azaltmaq üçün uyğun misalları yaz. Biz hər bir ədədi 10-a qədər azaldırıqsa, demək ki, fərqdə 10 alacağıq. Fərqdə 10 almaq üçün biz bu misalları necə yaza bilərik? 13, 10 və 3 ədədlərinin cəmindən ibarət etsə, biz yalnız 3-ü götürməklə 13-ü 10-a qədər azaltmış oluruq. 16, 10 və 6 ədədlərinin cəmindən ibarət etsə, biz 16-dan 6 götürməklə 10 cavabını almış oluruq. 14 hansı ədədlərin cəmindən ibarətdir? Bəli, 10 və 4. 10 və 4 ədədlərinin cəmindən 4-ü götürsək, nəticədə 10 alacağıq. 18, 10 və 8 ədədlərinin cəmindən ibarətdir ki, biz 8-i götürsək, yəni təkliyini götürsək, bir onluğumuz qalacaq, 10 qalacaq. 19, 10 və 9 ədədlərinin cəmindən ibarətdir. 10-a qədər azaltmaq istəyiriksə, biz 19-dan təklik hissəsini, yəni 9-u götürərik. Bu zaman 10 və 9-dan 9-u götürdüyümüz üçün cavabımız 10 olacaq. Yalnız təklik mərtəbələrini çıxmaqla biz hər bir misalda 10 ala bildik, çünki hər birinin 10-luğu
1-dir, 10-a bərabərdir. Verilən ədədləri 10 vahid azaltdıqda neçə alınır? Uyğun misalları yazın. Uşaqlar, diqqət etsəniz, hər bir ədədə burada 1 onluğu olan ədədlər var, daha sonra 2 onluğu və 1 onluğu olan ədədlər var. Biz hər bir misalı 10-a qədər azaltmaq üçün neçə çıxacağımıza diqqət edək. 15-i 10 vahid azaltsaq, cavabda 5 alarıq. Çünki 15, 10 və 5 ədədlərinin cəmindən ibarətdir. 13-ü 10 və 3 ədədlərinin cəmi şəklində yaza bilirik. 10 vahid azaltmaqla nəticədə 3 alırıq. 10-u 10 və 0-ın cəmi şəklində yaza bilərik. 10 vahid azaltdığımızda nəticədə 0 alınar. Çünki onun təklik mərtəbəsində heç bir rəqəm yazılmayıb. Demək ki, 10 yalnız bir onluq deməkdir. Təklik mərtəbəsi isə 0-dır. 20-yə baxırıq. 20 2 onluqdur və biz 2 onluqdan 1 onluğu çıxsaq, yəni 10-u çıxsaq, bu zaman 10 alarıq. 17, 17-ni 10 vahid azaltdığımızda biz cavabda 7 almış oluruq. Çünki 17, 10 və 7 ədədlərinin cəmindən ibarət idi. 10 vahid azaltdığımızda cavabda 7 qalacaq. Uyğun misalları yazın. 17 və 4 ədədlərinin fərqini tapın. 17 və 4 ədədlərinin fərqini tapın dedikdə, azalanımız 17, çıxılanımız 4 olacaq. 17-dən 4 vahid çıxdığımızda cavabda 13 alarıq. Azalan 12, çıxılan 12-dir. Fərqi tapın. Əgər azalan çıxılana bərabərdirsə, bu zaman yerdə neçə qalacaq? Doğrudur, uşaqlar. Azalanla çıxılan bərabərdirsə, yerdə əlbəttə ki, 0 alınmalıdır. Çünki 12 çıx 12, 0 edər. Azalan 14, çıxılan 4 olarsa, fərqi tapın. Azalan 14-dür. 1 onluq, 4 təklik. Çıxılan 4-dür, yəni 4 təklik. 1 onluq, 4 təklik qədər azaltsaq, əlbəttə ki, cavabımız 10 edər. Çünki 14 çıx 4, bərabərdir 10. Azalan 18, çıxılan 10 olarsa, fərqi tapın. Azalanımız 18-dir, çıxılanımız isə 10-dur. 18-i 10 vahid azaltsaq, bilirik ki, 18, 1 onluq, 8 təklik deməkdir, 10 isə 1 onluqdur. 18-dən, yəni 1 onluq, 8 təklikdən 1 onluğunu alsaq, bu zaman yerdə neçə qalacaq? Təbii ki, 8, 18 çıx, 10 bərabərdir 8. Ədədlərin çıxılması uyğun sayda dairənin üzərindən xətt çəkməklə fərqi tapın. Uşaqlar, biz misala diqqət etsək, burada 16 sayda dairə görürük. 16 sayda dairədən ikisini götürsək, yerdə neçə dairə qalacaq? 10, 4. 15 sayda dairədən 4-ünü götürməliyik və nəticədə bizdə 11 dairə qaldı. 18 sayda dairədən 6-ını götürməliyik. 1, 2, 3, 4, 5, 6, nəticədə 12 alınır. 19 sayda dairədən 5-ni götürsək, 1, 2, 3, 4, 5, nəticədə 14 alınar. Ədəd oxunda göstərməklə fərqi tapın. Uşaqlar, azalanımız 18, çıxılanımız 3-dür. Gəlin ədəd oxu üzərində göstərək. 18-dən 3 vahid geriyə qayıtdığımızda nəticədə 15 alırıq. 13 çıx 2 bərabərdir. 13 ədədindən 2 vahid geriyə qayıtsaq, nəticədə 11 alırıq. 14-ü 4 vahid azaltmalıyıq. 14 ədədindən 4 vahid geriyə qayıtdıqda 10 ədədin üzərində dayanmış oluruq. Təsvirlərə uyğun misallar yaz. 15 sayda çubuqdan 5-ini götürməliyik. 15 çıx 5 bərabərdir 10. 10, 4 sayda çubuqdan 4-ünü götürsək, əlbəttə ki, bir onluğumuz qalar, yəni 10. 10, 6 sayda çubuqdan 6-sını götürsək, 16 çıx 6 bərabərdir 10 şəklində yazarıq. Verilən ədədləri 10-a qədər azaltmaq üçün uyğun misallar yazın. Uşaqlar, biz gördüyümüz ədədləri 10-a qədər azaltmalıyıq. 10-a qədər azaltma dedikdə, nəticədə 10 almalıyıq. İndi gəlin düşünək, 11-dən neçə vahid götürsək, nəticədə 10 alınar. Əlbəttə ki, biz 11-dən 1 vahid geriyə qayıtsaq, nəticədə 10 almış olarıq. 15 ədədindən 10-u almaq üçün biz nə etməliyik? İrəli mi saymalıq, yoxsa geri mi? Əlbəttə ki, 15 ədədindən
10'a gelmek için biz 5 addım geriye gitmeliyiz. Yani 15'i 5 vahid azaldarak biz 10 alacağız. Nəticədə ədədimiz 10'a qədər azalmış olacaq. 17 ədədindən 10 cavabını almaq üçün biz 17'dən 7 vahid geriyə qaydarıq, 10 cavabını alarıq. Yəni biz 17'yi 10'a qədər azaltmış olduq. Verilən ədədləri 10 vahid azaltdıqda fərq neçə olar? Uyğun misallar yazın. Hər birini 10 vahid azaltmalıyıq. Bu isə o deməkdir ki, azalan gördüyümüz ədədlər çıxılan isə hər bir misalda ona bərabər olacaq. Deməli, 12 ədədini 10 vahid azaltdıqda fərq neçə olar? Uyğun misallar yazmalıyıq. Gəlin azaldaq 12 ədədini 10 vahid azaltsaq, təbii ki, 12-dən 10 çıxdığımızda 2 alacağıq. Çünki 12 ədədi 10 və 2 ədədlərinin cəmindən ibarətdir və biz onu 10 vahid azaltdığımızda nəticədə 2 alacağıq. 16 ədədini biz 10 vahid azaltdıqda nəticədə 6 alarıq. 16, 10 və 6 ədədlərinin cəmindən ibarətdir. Çünki 16 ədədini 10 vahid azaltdıqda nəticədə 6 alınır. 19 ədədini biz 10 vahid azaltmalıyıq və 19 ədədinə öncə fikir verək. 19 ədədi 10 və 9 ədədlərinin cəmindən ibarətdir. Biz ondan 10 vahid götürdüyümüzdə nəticədə 9 alacağıq. Əziz birinci sinif şagirdləri, sizinlə daha bir dərsin sonuna gəldik. Bugün biz 20-yə qədər çıxmaya baxdıq və mən ümid edirəm ki, siz bugün dərsi çox diqqətlə izlədiniz və artıq 20-yə qədər ədədləri çıxmağı öyrənməyə başladınız. Və mənim sizə bir tövsiyəm olacaq, çalışın özünüzü və yaxınlarınızı qorumaq məqsədi ilə çox sadə olan gigiyena qaydalarına, sosial izolyasiya qaydalarına əməl edin. Əllərinizi daim sabunla yaxşı-yaxşı yuyun. Evdə olmadığınız halda tez-tez spirtləyin. Əlinizi üzünüzə, gözünüzə vurmayın. Sağ olun uşaqlar, növbəti görüşlərə qədər. Hello, my dear students. How are you? I'm fine, thanks. Our today's lesson, Unit 6, Lesson 3. What is it? It is an eye. What are they? They are eyes. I have two eyes. What is it? It is an ear. What are they? They are ears. I have two ears. What is it? It is a mouse. I have a mouse. What is it? It is a nose. I have one nose. What is that? It is a tooth. What are they? They are teeth. I have teeth. And what is it? It is a head. I have one head. What is it? It is a finger. Finger. What is it? It is a hand. I have two hands. And I have 10 fingers. 10 fingers. Two hands, 10 fingers. What is it? Yes, right you are. It is a leg. And they are legs. I have two legs. Now let's make sentences. I have three. What do you see here? Three. Yes, right you are. I have three heads. What color am I?
Yes, right you are. I am green and I have three heads. I have five. Can you complete the sentence? Five. Yes, right you are. I have five eyes. 1, 2, 3, 4, 5. I have five eyes. What color am I? Yes, right you are. I am green. I have five. Look attentively. I have five. Yes, ears. 1, 2, 3, 4, 5 ears. And how many eyes? Let's count. 1, 2, 3, 4, 5, 6, 7, 8. I have 8 eyes. What color am I? Right you are. I am blue. I have one. What can you say? Yes, I have one nose. Very long nose. I have one nose. And what color am I? Yes, right you are. I am yellow. I have three. Are you ready? Yes, I have three T's. 1, 2, 3. Three T's. And I have one eye. What color am I? Right you are. I am pink. I have two. Are you ready? Yes, I have two mouse. 1 and 2. And I have three eyes. What color am I? Right you are. I am green. I have six. Look attentively and complete the sentence. Six. Yes, I have six hands. 1, 2, 3, 4, 5, 6. I have six hands. What color am I? Right you are. I am red. Good for you. I have eight. Yes, good for you. I have eight legs. 1, 2, 3, 4, 5, 6, 7, 8. Eight legs. I have eight legs. What color am I? Yes, I am green. Good for you. Now, my dear students, that's all for today. Please don't forget to wear your masks, wash your hands, and keep distance. Bye. See you next week.